20 yanvar hadiselerinden bəhs edən Vahid Mustafayevin Qanlı Yanvar filmi dünyanın ən nüfuzlu festivallarından biri olan Monreal Festivalında nümayiş olunacaq. Qanlı Yanvar filminin dünyanın ən nüfuzlu kino festivallarından birində nümayiş olunması təkcə müəllifin, yaradıcı qrupun deyil, bütövlükdə Azərbaycan kinematografının, milli mədəniyyətimizin uğurudur. Bu film Azərbaycanın məhz o həqiqətlərindən bəhs edir ki, bir zamanlar onu hansısa imperiya maraqları naminə gizlədiblər. Hətta həmin əhval-ruhiyyə Azərbaycanın müstəqillik qazanmasından sonra da uzun müddət davam edib. Sanki milli azadlıq mübarizəsini imperiyaya qarşı çıxmış qüvvələrin mübarizə döyüş əzmini nümayiş etdirməkdən utanmışıq. Qanlı Yanvar filmi məhz müstəqillik uğrunda mücadilə barədədir və yalnız Azərbaycan və onun azadlığı haqqında deyil, burada qoyulmuş mətləblər bəşəridir. Hər bir millətə xasdır və buna görə də onu dünyanın hər bir tamaşaçısı öz prizmasından təmsil etdiyi xalqın azadlıq prizmasından qavrayır. Qanlı Yanvar filmi Azərbaycan və azərbaycanlılar haqqında beynəlxalq səviyyədə belə bir tanışlıq fürsəti də olacaq ki, bu əsər azərbaycanlılar və Azərbaycan barədə fədakar və cəsarətli xalq, dövlət kimi təəssüratlar buraxacaq. Ekran əsəri sentyabrın 3 günü ərzində Kanada dövlətinin ərazisində nümayiş olunacaq. Bu isə o deməkdir ki, Kanadada Azərbaycan günləri yaşanacaq. Artıq 39-cu dəfədir keçirilən nüfuzlu Monreal film festivalında dünyanın ən məşhur rejissorlarının filmləri nümayiş olunur. Nümayişlərə isə bir çox tanınmış incəsənət simaları və rəsmilər təşrif buyurur. Bu dəfəki festivalı 2 milyondan artıq tamaşaçının izləyəcəyi isə bu mədəniyyət və incəsənət bayramının miqyası barədə kifayət qədər məlumat verir. Festivalın gedişini izləyən ailəsin müxbirinin verdiyi məlumata görə, ölkənin müxtəlif vilayətlərindən gələnlər Azərbaycan həqiqətləri ilə tanış olmaq üçün böyük həvəslə filmə bilet alırlar. Monreal Beynəlxalq Film Festivalında 65-dən çox ölkə öz filmlərini nümayiş etdirəcək. Onların arasında kino rejissor Vahid Mustafayevin lentə aldığı Qanlı Yanvar filmi də var. Biz burada Qanlı Yanvar filminin premierasını keçirdik. Çox bəyəndik və filmin festivalda nümayiş olunacağına görə çox qürurluyuq. Monreal Beynəlxalq Film Festivalına xoş gəlmişsiniz.